Salam, Bakı şəhəri 24 saylı məktəbin fizika müəlliməsi Bahurova Aynürə. Bugünkü mövzumuz molekullardır. Əvvəlki dərslərimizdən öyrəndik ki, cisimlər maddələrdən hazırlanır. Maddələrin tərkibində isə çox kiçik hissəciklər, atomlar vardır. Artıq siz bəzi maddələrin atomları ilə tanışsınız. Məsələn, oksigen atomu, hidrogen atomu, karbon atomu, natrium atomu, xlor atomu. Onu da diqqətinizi çatdırım ki, elmə 110-dan çox atom növü məlumdur. Lakin, maddələrin sayı minlərlədir və hazırda alimlər yeni-yeni maddələr almaqda davam edirlər. Ortaya belə bir sual çıxır. Atomların sayı bu qədər az olduğu halda, maddələrin sayı niyə bu qədər çoxdur? Bu qədər maddələr hansı atomlardan təşkil olunub? Maddələrin müxtəlifliyi nədən asılıdır? Bugünkü dərsimizdə biz məhz bu suallara cavab tapmış olacağıq. Gəlin dərsliyimizdəki araşdırma ilə tanış olaq. Bu araşdırmanı aparmaq üçün bizə bir qutu rəngli plastilin və 5-6 ədəd diş çöpü lazımdır. Gəlin əvvəlcə plastilinlərdən kürəciklər hazırlayaq. Narıncı rəngli kürəciklərdən 4 ədəd nisbətən kiçik ölçülü kürəciklər hazırlayaq. Bunlar hidrogen atomunun modelləri olsun. Göy rəngli kürəciklərdən isə nisbətən böyük ölçülü 6 ədəd kürəcik hazırlayaq. Bunlar isə oksigen atomunun modelləri olsun. İndi isə gəlin bu kürəciklərdən modellər hazırlayaq. Əvvəlcə 2 model hazırlayaq. Göy rəngli kürəciyə 2 diş çöpü, çöpün boş qalan uclarına isə narıncı rəngli kürəciklər batıraq. İkincisi, göy rəngli kürəciyə 2 narıncı rəngli kürəciyi yanlardan sıxaq. Sırf göy kürəciklərdən də 2 model hazırlayaq. Birincisi, diş çöpünün uclarına 2 göy rəngli kürəcik batıraq. İkincisi isə 2 göy rəngli kürəciyi bir-birinə sıxaq. İndi isə gəlin düşünək. Hazırladığımız modellər bir-birindən nə ilə fərqlənir? Göründüyü kimi, birinci hazırladığımız modellər müxtəlif, ikinci hazırladığımız modellər isə eyni atomlardan hazırlanmışdır. Hazırlanan bu modellər bizə yeni əlaqəli sistem olan molekulu təsəvvür etməyə imkan verir. Nədir molekul? Molekul atomların birləşməsindən əmələ gələn əlaqəli sistemdir. Yəni, atomlar birləşib molekulu yaradır.